Həkimlərin şərəfinə, bir mələkdir həkimlər. Verər xəstəliyin qətlinə fərman, həkimlər çox dərdə taparlar dərman. Cahanda ad qoyub çox təbib loğman, ax xalatlı bir mələkdir həkimlər. Bu peşə lap peşələrin peşəsi, tibbin də var dağı, daşı, meşəsi. Ən şərəfli işdi həkim peşəsi, ax xalatlı bir mələkdir həkimlər. Keçirməz o, heç bir anın boş hədər, görməzsən üzündə fikir, qəm, kədər. Çox xəstəyə şəfa verər, ən qədər, ax xalatlı bir mələkdir həkimlər. Damarlardan axan qızıl qandır bil, qandan da qiymətli sağlam candır bil. Həkim can qurtaran bir insandır bil, ax xalatlı bir mələkdir həkimlər. O sağaldar gözü, başı, ürəyi, mədəni, ciyəri, ya da böyrəyi. Allah olsun həkimlərin köməyi, ax xalatlı bir mələkdir həkimlər. Çox xəstəyə şəfa verir, can verir, lazım gəlsə damarından qan verir, can verənə bir can da can verir, ax xalatlı bir mələkdir həkimlər. Qoruyar şərəfli təmiz adını, heç vaxt pozmaz Hipokrat andını, daşıyar fərəhlə həkim adını, ax xalatlı bir mələkdir həkimlər. Heç vaxt dönməz vətənindən, elindən, danışanda nur tökülər dilindən, çoxun alar Əzrailin əlindən, ax xalatlı bir mələkdir həkimlər. Həkimlərə inam, etibar, vəfa, onlardır xalq üçün çəkənlər cəfa. Həkimlər çox xəstəyə verər şəfa, ax xalatlı bir mələkdir həkimlər. Şair gəzər çəmənzarı, gülşəni, o çox sevər bu şərəfli peşəni. Həkimlərdir Əzrailin düşməni, ax xalatlı bir mələkdir həkimlər. Şair, gəlmə bədnəzərə gözəsən, çətin bir də hər əzaba dözəsən. Hey yer verdin şeiriyyətə, sözəsən, ax xalatlı bir mələkdir həkimlər. Qədrin bil ömürdən keçən hər anın, onu da Əzrailin ölüm fərmanın. Həkimlərdə tapər dərdin dərmanı, ax xalatlı bir mələkdir həkimlər. Şair çox söz yazar həkim şəninə, həkim sadiq qalar öz vətəninə. Rəğbətim çox həkimlik sənətinə, ax xalatlı bir mələkdir həkimlər. Heç vaq olmaz əqidəmdən dönəm mən, od ocağam çətin bir də sönəm mən. Həkimlərə daim verdim önəm mən, ax xalatlı bir mələkdir həkimlər. Şair, bəsdi, az tərif de sənindi, hər şəninə dediyin söz sənindi, çox dərdlərə dərman olan həkimdi, ax xalatlı bir mələkdir həkimlər. Gəlsən bu mətləbi anla dərindən, uzaq ol dünyanın dərdi sərindən, səni alar Əzrailin əlindən, ax xalatlı bir mələkdir həkimlər. Vaxt olacaq, bir gün öləcəm məndə, itib yox olacam dumanda, çəndə, ancaq heç vaxt bunu unutma səndə, ax xalatlı bir mələkdir həkimlər. Şair heç vaxt deməz sözü boş, hədər, qoy səni üzməsin, fikir, qəm, kədər, onusu söyləyər ölənə qədər, ax xalatlı bir mələkdir həkimlər. İlqar, İlqar gələl çəkmə doğru deməkdən, insan zərər çəkməz halal əməkdən. Həkimlər seçilmir heç də mələkdən, ax xalatlı bir mələkdir həkimlər. Həkimlər seçilmir heç də mələkdən, ax xalatlı bir mələkdir həkimlər. Bir mələkdir həkimlər.
Yaşasın həkimlər, eşq olsun həkimlərimizə. Əziz dostlar, bəyəndiyiniz şeirləri like etməyi və YouTube-da İlqar Unuslu kanalına abunə olmağı da unutmayın. Gözəl günlər, xoş istirahətlər diləyi ilə sağ-salamat, xoşca qalın.